Avstraliyanın Brisbane şəhərinin 100 yaşlı sakini Shirley Davison uzunömürlülüyün sirrini kitablara və əylənciyə sevgisində görür. Ölkə TV xəbər verir ki, bu barədə Mirage News yazır. Yubileyinə iyulun 25-də ailə və dostları ilə qeyd edən qadın ikinci dünya müharibəsi zamanı əksər kişilərin cəfədə olduğu üçün həm bankda işləyib, həm də kənd təsərrüfatı ilə məşğul olub. Onun nişanlısı müharibədə həlak olub, lakin bir müddət sonra Davison başqası ilə ailə qurub. Üçdüün iki oğlu, bir qızı, dörd nəvəsi, beş nəticəsi var. Şirli onları həyatının ən böyük sevinci hesab edir. Qadın ömür boyu idman azarkeşi olub, tarixi romanlar və Aqata Kristinin detektivlərini oxumağı sevir. Uzun ömürlüyünüzün sirri nədir sualını isə o belə cavablandırıb. Düşünürəm ki, bu uğur və yaxşı genlərin birlikinin nəticəsidir. Ən əsası isə ailənin deyə cavab verib.